Mən Həsənova Elmira, Spartak qızı, 43 yaşım var, 144 kiloyam. Problemim odur ki, artıq çəkidən əziyyət çəkirəm, ayaqlarımda şişlər əmələ gəlir, ürəyimdə döyüntülər əmələ gəlir, pləkanlar düşüb çıxa bilmirəm, təngi nəfəs oluram. Hansı ki bir xeyir işlərə, toylara, şanlara gedəndə istədiyim paltarları geyinə bilmirəm. Ona görə özümdə çox böyük komplekslər yaranır. İnşallah Allahın köməkliyindən ona görə üst tutub ATV kanalında Zahar müəllimin vasitəsilə Ruslan doktoru tanıdıq. İnşallah Allahın köməkliyindən inandığım üçün buradayam. İnanıram ki, Ruslan doktorun köməkliyindən istədiyimiz nəticəni əldə edəcəyik, istədiyimiz nailiyyətləri əldə edəcəyik. Öncəliklə təşəkkür edirəm hər birinizə, bu işdə əziyyəti olanların hamısına təşəkkür edirəm, çox sağ olun deyirəm. Mən Elmira, 144 kilo idim, indi 90 kiloyam, 54 kilo itirdim. Ruslan doktor, təşəkkür edirəm, çox sağ olun.